Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirində region xəbərlərinin vaxtıdır. Studiyada Röyə Bənəniyarlıdır. Əvvəlcə anonslarla tanış olaq. Xankəndi-Laçın yolunda etirazların 37-ci günü bölgədən birbaşa bağlantımız olacaq. Ekoterrora digər bölgələrimizdə məruz qalır. Ermənilər Məzəm gölünün qabağını kəsib. Qazax rayonunun ondan çox kəndi ermənilərin törətdiyi ekoterrorun hədəfində. Şərqi Zəngəzur və Qarabağda mineral xam mal ehtiyatlarının qiymətləndirilməsi üzrə işlər başa çatır. Bizim ilk fəaliyyətimiz məhz bu regiondakı mineral xam mal ehtiyatlarının yenidən qiymətləndirilməsinə istiqamətləndirilmişdir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi mənzillərin onlayn satışına başlayacaq. Proses necə aparılacaq? Sitrus meyvələrinin qiyməti qalxa bilər. Ölkə içində təklif və tələb nisbəti niyə pozulur? Astaradan reportajımız var. Salyan şəhərinin avtovağzal ərazisindən keçən hissəsində piyada ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verdi. Və təfərrüatı ilə Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarı əleyhinə Xankəndi-Laçın yolunda etiraz aksiyası 37 gündür ki davam edir. Havanın soyuq və şaxtalı olmasına baxmayaraq, ekofəallar və GHT nümayəndələri yüksək fəallıq, iradə və əzim nümayiş etdirirlər. Aksiyanın keçirildiyi yoldan bu gün də sülh məramlara məxsus avtomobillərin sərbəst keçidi təmin edilib. Bu bir daha onu sübut edir ki, yol humanitar məqsədlər üçün açıqdır. İndi biz Şuşaya bağlanırıq. Əməkdaşımız Elnur Tofiq bizimlə birbaşa bağlantıdadır. Salam Elnur, buyur, eşidirik sizi. Salam Röya, axşamınız xeyirli olsun. Biz də sizi və bizi izləyən tamaşaçılarımızı salamlayırıq. Bəli, artıq 37-ci gündə başa çatmaq üzrədir ki, Laçından Xankəndinə gedən yolun Şuşadan keçən hissəsində etiraz aksiyaları davam edir. Bugün də ötən günlərdə olduğu kimi yolun hər iki istiqamətində, elə hazırda mənim dayandığım Xankəndi və əks Laçın istiqamətində eyni mənzərə yaşandı. Aksiya iştirakçıları şüarlar səsləndirirlər və fərqli dillərdə pankartlar qaldırırlar. Ərazilərimizə törətlən ekoloji terrorun mütləq şəkildə dayandırılmasını tələb edirlər. Ümumilikdə aksiya keçirilən ərazidən bu günə qədər yüzlərlə humanitar məqsədli avtomobillərin hərəkətini müşahidə etmişik və hər xəbər saatlarında onların saylarını və hərəkət cədvəlini sizə bildirmişik və bu gün də ümumiyyətlə avtomobillərin hərəkəti üçün çox intensiv bir gün oldu. Yəni bu saata qədər məhz aksiyanın keçirildiyi yerdən ümumilikdə 35 avtomobil fərqli saatlarda fərqli istiqamətlərə hərəkət etdi və bildirim ki, avtomobillərin hamısı ərazilərimizə müvəqqəti dayanan Rusiya sülh məramlı kontingentinə məxsus təminat, təchizat və minik avtomobilləri idi. Və avtomobillərin hərəkətində heç bir məhdudiyyət olmasa da ümumiyyətlə 37 gündür ki, bu yoldan qanunsuz yüklərin daşınması artıq dayandırılıb. Elə aksiya iştirakçılarının sayəsində ümumiyyətlə aksiya iştirakçıları da bildirirlər ki, biz suveren ərazimizdə dayanmışıq və bizim ərazimizdə törədilən ekoloji terror mütləq şəkildə sonlandırılmalıdır. Çünki torpaqlarımız işğaldan azad olunduqdan sonra elə azad olmuş ərazilərimizə səfər edərkən orada olan təbii sərvətlərimizin hansı vəziyyətə salındığının biz şahidi olmuşuq. İstər su hövzələrimizin, istər faydalı yataqlarımızın, istər meşələrin, bağların, yəni bunların hamısı tamamilə məhv edilib və onlar da istəyirlər ki, bu ərazilərdə olan sərvətlərimiz talanmasın, ekologiyamıza ziyan dəyməsin. Çünki məhz bu ekoloji terrorun nəticəsi, fəsadları ümumiyyətlə tək bizim üçün yox, region üçün böyük faciədir. Və hava həddindən artıq soyuqdur. Yəni bugün günəşli oldu Şuşada hava, amma günəşli olmasına baxmayaraq şaxta var idi. Amma axşam saatlarında sözün həqiqi mənasında çox soyuq hava yaşanır. Amma bütün bu hava şəraitləri aksiya iştirakçılarının əhval-ruhiyyəsinə heç də mənfi təsir etmir. Və onlar da qətiyyətlə, iradəli şəkildə bildirirlər ki, günlər keçdikcə, yəni onların qətiyyəti biraz da artır və tələblərini mütləq şəkildə yerinə yetiriləcəyi günü görəcəklər. Onlar ona inanırlar. Gün ərzində baş verənlər bunlar idi. Bizdən hələlik bu qədər. Sözü yenidən sizə ötürürük. Röya. Təşəkkür edirik ətraflı məlumata görə. Xatırladım ki, bizimlə Şuşadan birbaşa bağlantıda olan əməkdaşımız Elnur Tofiq idi.
Ekofəalların və QHT təmsilçilərinin neçə gündür Laçın yolunda keçirdikləri aksiyanın əsas səbəbi ermənilərin törətdikləri ekoloji terrordur. Rusiya sülh məramlarının müvəqqəti nəzarətində olan Azərbaycan ərazilərində faydalı qazıntı yataqlarımız istismar olunmaqla yanaşı, həm də ekologiyamıza ziyan vurulur. Oxşar hadisələrin su mənbələri ilə bağlı törədildiyi də məlumdur. Hazırda bu problem əsasən Qazax rayonunda yaşanır. Rayonun ondan çox kəndi ermənilərin törətdiyi su terrorunun hədəfindədir. Ətraflı əməkdaşımız Al-Məmməd Nəbiyevin reportajında. Qazax rayonunun Ermənistanla sərhədə yaxın kəndlərində əkilən payızlıq taxıl hələ də cücərməyib. Son vaxtlar yağan yağış və qarın şübhəsiz ki, müsbət təsir olacaq. Amma səpindən sonra əkin sahələrinin suvarılmaması artıq öz işini görüb. Fermerlər bu il gözlədikləri məhsulu götürə bilməyəcəklər. Problemin kökündə isə erməni xisləti dayanır. Ermənilər Məzəm gölünün qabağını kəsib və bu günə qədər də bizim arxalar bombalanıb boşdur. Həqiqətən də görülən bu yerlər suvarma yerləri olur. Bizim əziyyət çəkdiyimiz kəndin suvarma çox çətindir. Bax, bu da göz qabağındadır. Bir tərəfdən Məzəm gölündən bura su buraxılmır. Onun üçün xalqımız, elimizin, obamızın zəhmət çəkən insanları, əkdiyi məhsulu 30-40% artıq taxıl məhsulu götürməkdən 10-15% götürür. Ona görə bu da suvarmanın gecikməsidir. Əkilən taxıl hal-hazırda cücərməyib. Bax, bu bizim üçün böyük bir terrordur, erməni terrordur. 15 hektar sahəm var bu ərazidə. Noyabr ayının birindən toxum səpişəm, buğda əmişəm. Hal-hazırda buğda düzərti yoxdur. Bu da bitkinin vegetasiya devri var. Əgər bir ayda, iki ayda o məhsul düzərti almayana sonra o buğda toxumu, rüşeymi ölür, məhvə gedir. Sahələrə baxıram, köksüm ötürürəm. Arxa baxıram, köksüm ötürürəm. Sakinlər deyirlər ki, ötən əsrin 80-ci illərində Qazaxın Məzəm kəndi ərazisində tikilən və tutumu 45 milyon kubmetr olan Cığaz su anbarının bir hissəsi ermənilərin nəzarət altındadır. Onlar isə bundan istifadə edərək biz tərəfə su buraxmırlar. O vaxtlar bağlanmış müqaviləyə əsasən bu su anbarındakı suyun 23 milyon kubmetri Qazax rayonunun kəndlərinin su təminatının yaxşılaşdırılması üçün nəzərdə tutulmuşdur. Lakin 30 ildən artıqdır ki, bu su anbarına verilən suyun ermənilər tərəfindən qarşısı alındığına görə Qazax rayonunun ona yaxın kəndinin əkinə yararlı torpaq sahələrinin su təminatında çətinliklər yaranır. Nəticədə bu ambar vasitəsilə Qazax rayonunun 4000 hektara yaxın əkin sahəsində su qıtlığı yaranır ki, bu da əhalinin əkin səpin işinə böyük çətinliklər yaradır. Ərzaq qıtlığına səbəb olur ki, hansı ki bunu ermənilər terror nəticəsində özləri bilərəkdən terror eləyirlər ki, Azərbaycan Respublikasının Qazax rayonunun əkin sahələri suvarma suyu ilə təmin olunmasın, çətinliklər yaransın, məhv olsun əkin sahələri. Beləliklə də su ermənilərin əlində silaha çevrilib. Suyu buraxmadıqlarından Daş Salahlı, Alpavut, Ürkməzli, Abbasbəyli və daha bir neçə kəndin təsərrüfatlarını məhv edirlər. Hərdən az da olsa buraxılan su isə qəsdən çirkləndirilir. Aparılan analizlər nəticəsində məlum olub ki, suda fenol və misin miqdarı normadan 5-10 dəfə artıqdır. Sudan aşıb gələn suyu belə çirkləndirirlər ki, biz bu sudan istifadə eləməyək. Hətta mən baxıram, bu gölümüzdə müəyyən canlıların da məhvi baş verir. Bu hamısı ermənilərin o xislətinin, ekoloji terrorun nəticəsidir. Ermənilər eyni əməli 2,6 milyon kub metr su tutumu olan İncəçay anbar istiqamətində törədirlər. Oradan da Qazax tərəfə su buraxılmır. Nəticədə Kəmərli, Qaymaqlı və Aslanbəyli kəndlərin əkin sahələri də susuz qalır. Al-Məmməd Nəbiyev, Samir Cəbbarov, ASTV Xəbər. Şərqi Zəngəzur və Qarabağda mineral xammal ehtiyatlarının qiymətləndirilməsi üzrə işlər başa çatır. Ekologiya və Təbii Sərvətlər Nazirliyində keçirilən mətbuat konfransında işğaldan azad edilən ərazilərdəki qızıl, gümüş və mis yataqlarının ehtiyatı açıqlanıb. Bildirilib ki, Söyüdlü qızıl yatağında 112,5 ton resurs olub. Vecnəlidə 6,5 ton qızıl, 10,75 ton gümüş, 4000 tona yaxın mis, Dəmirli yatağında 457 min ton mis, Qızılbulaq yatağında isə 13,7 ton qızıl. Olub. Lakin işğal dövründə istismar edilən təbii ehtiyatların həcmi haqqında konkret statistika yoxdur.
böyük zəfərdən sonra bizim ilk fəaliyyətimiz məhz bu regiondakı mineral xam mal ehtiyatlarının yenidən qiymətləndirilməsinə istiqamətləndirilmişdir. Yəni bu istiqamətdə dövlətin müvafiq proqram və tədbirləri üzrə həmin regionda faydalı qazıntı yataqlarının təkrar qiymətləndirilməsi, təftişi və monitoring işləri həyata keçirilmişdir. Artıq bu işlər yekunlaşıb başa çatmaqdadır. Hesablanmış bu zərər müvafiq dövlət qurumlarına təqdim edilməklə gələcəkdə işğalçı rejimə və Ermənistana qarşı, həm də onların xarici himayədarlarına qarşı bəlli, deməli, bir hüquqi təzminat davasının açılmasına xidmət edəcək. Onu da qeyd edək ki, işğal dövründə yataqların qanunsuz istismarı ilə məşğul olan şirkətlər isə Kanada, İsveçrə, Rusiya, İsveç, Ermənistan, Amerika Birləşmiş Ştatları və Hindistana məxsus olub. Mətbuat konfransında bildirilib ki, postmüharibə dövründə qarşıda duran məsələlərdən biri də Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarındakı faydalı qazıntı yataqlarının iqtisadi dövriyyə cəlbidir. İşğaldan azad edilən ərazilərdə geniş tikinti quruculuq işləri də davam etdirilir. Yeni infrastruktur qurulur, yaşayış binaları, sosial obyektlər tikilir. Bu layihələr bütün azad şəhər və rayonları, o cümlədən də Ağdamı əhatə edir. Əhalinin qısa müddətdə bura qayıdışı üçün usta və fəhlələr gecə-gündüz çalışırlar. Əməkdaşımız Pərviz İmranoğlu hazırda Ağdamdadır. Orada aparılan tikintinin gedişi barədə son məlumatları bizə çatdıracaq. Salam Pərviz, eşidirik sizi. Salam Rüya, axşamınız xeyir olsun. Sizi də, tamaşaçılarımızı da Azad Ağdamdan salamlayırıq. Bəli, necə ki ekofəallar istənilən hava şəraitində öz missiyalarını davam etdirirlər. Eləcə də işğaldan azad edilmiş bütün ərazilərimizdə tikinti quruculuq işləri aparan tikinti işçiləri istənilən hava şəraitində və gecə gündüz öz işlərini davam etdirirlər. Hazırda biz Ağdam şəhəri ərazisindəki yaşayış məhəlləsinin salındığı binaların ərazisindəyik. Siz kadrlardan izləyirsiniz, binalarda tikinti işləri həyata keçirilir. Bu ərazidə yaşayış məhəlləsindən 24 bina inşa olunacaq. Bundan əlavə 2 otelin tikintisi də nəzərdə tutulur. Hazırda həmin binalardan 6-sında sürətli iş gedir və bu binalar, qeyd edim ki, 6 bina 209 mənzildən ibarət olacaq və hazırda binaların dəmir, İki binada dəmir beton konstruksiya işləri başa çatdırılıb, digər binalarda isə bu işlər davam etdirilir. Binalar 5 mərtəbədən ibarət olacaq. Binaların zircəmi hissəsi avtomobil dayanacağı üçün nəzərdə tutulub. Birinci mərtəbə isə qeyri yaşayış sahəsi olacaq. Digər 5 mərtəbə isə əhalinin rahat yaşaması üçün təmin olunacaq və qeyd edim ki, buradakı mənzillər 1, 2, 3 və 4 otaqdan ibarət olacaq. Bunun üçün də burada gördüyünüz kimi işlər öz qaydasında və sürətlə davam etdirilir və onu bildirim ki, Röya, biz hər dəfə azad olmuş ərazilərə gələndə fərqli mənzərə ilə qarşılaşırıq. Çünki hər dəfə gələndə tikinti, quruculuq işlərinin daha da sürətləndirildiyini şahid oluruq. Əlbəttə ki, bütün bunlar azad burada yaşayacaq vətəndaşların tez bir zamanda bura qayıtmaları üçün hesablanıb. Biz də Ağdamda zəhmətkeşlərin gecə kadrlarını təqdim etməyə çalışdıq. Buyurun, Ağdamdan yaşayış məhəlləsinin tikildiyi ərazilərdən son məlumatlar çatdırmağa çalışdıq. Əlavə sualınız varsa, buyurun. Təşəkkür edirik. Ətraflı məlumata görə, hörmətli tamaşaçılar, xatırladım ki, Ağdamdan bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Pərviz İmranoğlu idi. Digər mövzularımızla davam edirik. Qış aylarının ən ləzzətli, bol vitaminli meyvələrindən olan naringi və portağalın qiyməti yaxın vaxtlarda qalxa bilər. Çünki bir neçə gün əvvəl yağan qar və şaxtalı havaya görə bu meyvələrin əsas istehsalçısı olan Astaranın sitrus bağlarına ciddi ziyan dəyib. Tonlarla naringi çürüyüb, portağalları şaxta vurub. Apelsində mən gözləyirəm ki, bunu yabraya üzad bu, Novruz bayramı üçün sataram. Qəfləti şaxta maruz gəldiyinə görə, bax göz qabağında da bütün məhsullar bu cür ağacın dibindədir. Əsas dolanışıqları naringi və portağal bağlarından çıxan Astaranın Miki kəndinin sakinləri əlacısız qalıblar. Naringi ambarlarda çürüyüb, portağal isə ağacda şaxta vurub. Meyvə bol olsa da təsərrüfatçılar qiymətlərin ucuzluğuna görə satmaq istəməyiblər. Saxlayıblar ki, zamanı gələndə daha sərfəli qiymətə sata bilsinlər. Amma sən saydığını say, görfələk nə sayır deyiblər.
Bu ilə harcama özümə şəxsən bir 10 minə yuxarı canım oldu. Mandarin vaxtında dərdi. Qiymət olmadığına görə sata bilmədik. 20-30 qəpiyə onda heç dərmə pulu çıxmır. Miki kəndinin demək olar ki, bütün sitrusçuları eyni problemlə üzləşib. Bu il qazanç götürə bilməyiblər. Təsərrüfat sahibləri deyirlər ki, ərazidə saxlama kamerası olmadığından meyvəni ev şəraitində saxlamağa məcburdular. Bu il yağıntı çox düşdüyündən rütubətliliyi maksimum həddə çatıb. Bu da məhsulun çürüməsinə səbəb olub. Sitrus elə bir meyvədir ki, isti yerdə tez çürür. Biz də məcbur olduq ki, saxlayırıq ki, müştəri olsun, onu ağacdan dərib sata bilir. Müştəri də yoxdur, yəni qiymət çox aşağı idi bu illəri. Yəni 30-40 qəpik istəyirlər bizdən o məhsulu. Onu da satmaq o qiymətə sərf eləmir. O ki, qaldı meyvənin ucuzluğuna, bunun əsas səbəblərindən biri son illərdə xarici bazarlara çıxış imkanlarının azalmasıdır. Nəticədə ölkə içində təklif və tələb nisbəti pozulur. Ən aşağı dərən 10-15 ton məhsul götürür burada. Onu da daxili bazarda satıb qutarmaq olunur. Əvvəllər xarici çıxarda bilirdik, Rusiya bazarlarına çıxarda bilirdik ən çox. Yəni, qiymətlər də şüyalar münasib idi, sata bilirdik, yəni qazan götürə bilirdik. Qeyd edək ki, Astarada 2417 hektar naringi, 450 hektar portağal bağı var. Ötən il 42000 ton naringi, 5000 ton portağal tədarük edilib. Pərvanə Nəhmədqızı, Amid Məmmədov, Nuray Mustafa, ASTV Xəbər. Elm öyrənmək üçün Çində olsa get, elm öyrətmək üçün də ən ucqar nöqtə olsa belə getməyə dəyər. Növbəti reportajın qəhrəmanları da Dağ kəndinin marifçiləridir. Fədakar müəllimlərimizi birlikdə tanıyaq. Ucqardağ kəndində yerləşən Sabunçu kənd ümumorta məktəbi tam müasir standartlara uyğun şəkildə tikilib. Bu kəndin məktəbində cəmi 5 sinif üzrə 10 şagird təhsil alır ki, bu siniflərin hər birində demək olar ki, bir müəllimə cəmi bir şagird düşür. Müəllimlərin hər biri MİQ sertifikasiyasından keçiblər. Onlar bura ya rayon mərkəzindən, ya da qonşu Qax və Balakəndən gəliblər. Hər biri Cəlil Məmmədquluzadənin həyatından nümunə götürüb, müəllimliyə Dağ kəndindən başlayıblar. Düzdür, Mirzə Cəlil kimi onları bu missiyadan yayındırmaq istəyən olmayıb. Ancaq qarşılarına başqa problemlər çıxıb. Xədicə Qudavasova Balakəndəndir. Dərs dediyi Sabunça yalnız bir Ural markalı maşın işləyir. Ona görə də dərsə gecikməmək üçün kəndə bir gün əvvəl gəlir. 2019-cu ildən bəri fizika müəllimi kimi fəaliyyət göstərirəm. Bütün çətinliklərinə baxmayaraq biz çalışırıq ki, şagirdlərimizə təhsil verək, onlar təhsildən geri qalmasınlar, onların dünya görüşləri artsın. Burada informatika müəlliməsiyəm, 5 saatim var. Hər sinifdə yəni ki, şagird sayı az olmanla asılı olmayaraq, yəni hər bir şagirdə yəni ki, fərdi yanaşırıq. 24 yaşlı qəhrəmanımıza görə müəllimlik xüsusi və vacib bir missiyadır. Bu səbəbdən ucqarda çalışmağı seçib. Deyir, fərq etmir, dərs dediyin tədris müəssisəsi harada yerləşir. Əsas odur, sən peşənin məsuliyyətini dərk edib ona bağlı olasan. Zaqatalanın Sabunçu kəndində belə fədakar müəllimlər işləyir. Daha güclü dövləti var. Amerikanca tərəfi, bu da müharibənin sonraki taliyyini hər... Bilik xəzinəsinin qapılarını açan və bu çətin peşəni şərəflə yerinə yetirən müəllimlərdən birisi də Etibar müəllimdir. Etibar müəllim məhz 20 illi deyir ki, bu məktəbdə bütün çətinliklərə baxmayaraq fəaliyyət göstərir. Elədir ki, var. 20 ildir ki, mən bu məktəbdə fəaliyyət göstərirəm. Coğrafiya fənnini tədris edirəm. Düzdür. Bir qədər çətinlikləri var, yəni yol barəsində, yəni yol bir qədər çətindir, özünüz də gördüyünüz çaylaq yoldur. Müəyyən vaxtlar, yəni xüsusilə yaz ayları, payız ayları suyun öz məcrasından çıxması, çayın öz məcrasından çıxması müəyyən çətinliklər törədir. Marifçilər deyirlər ki, işini sevmək öz yoluna inamla davam etməkdir. Ucqarlarda gənclərə böyük ehtiyac var. Onlar bu dərs ocaqlarında yeni nəfəsdirlər. Axı, yüksək təhsil almaq Dağ kəndlərində yaşayan uşaqlarında haqqıdır. Günel Habilqızı, Nigar Davudova, Vüqar Mirzəyev, Cavid İsmail, ASTV Xəbər. Hörmətli tamaşaçılar, region xəbərlərindən çatdıracağımız məlumatlar bu qədər. Buraxılışımız isə bir qədər sonra Şuşa mənim verilişi davam etdirəcək. İzləməyi unutmayın. Təşəkkürlər.